Sil xəbərlərə 100% təbiî doğma çayı Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Cənubi Qafqazda geosiyasi tarazlıq pozulmağa başlayıb. Regional qüvvələr nisbətinin dəyişməkdə olduğu müşahidə edilir. Bu region uğrunda mübarizəsində həmişə olub, ancaq hazırda ən yüksək səviyyə çatdığı açıq-aça nəzərə çarpar və bu Cənubi Qafqazda həll edici mərhələlərin yeni istiqamətlərini təsəvvür eləmək imkanı yaradır. Məsələ ondadır ki, son vaxtlar Rusiyanın Cənubi Qafqazdakı mövqeləri ciddi şəkildə sarsılıb. Əta Ukrayna savaşı uzandıqca və Rusiya zəiflədikcə Kremlinin bu regionda duruş gətirməsi çətinləşir. Üstəlik Kremlinin regional forpostu Ermənistan Rusiyanın Cənubi Qafqazdan sıxışdırıb çıxarılması prosesində əsas alət rolunu oynayır. Bunu da qeyd eləmək mütləq lazımdır ki, Amerika və Qərb Rusiyanı son vaxtlar Cənubi Qafqazda ifrad şəkildə fəallaşmaqda suçlayır. Kremlin bu fəaliyyətin regionda sülh prosesinə ağır zərbələr vurduğunu iddia eləyir. Azərbaycan və Ermənistan danə birbaşa, yəni Rusiyanın iştirak olmadan təmaslara çağırır. Maraqlıdır ki, Amerika və Qərb hazırda Rusiyanı iki önəmli istiqamət üzrə hədəf alıb. Əsas siyasi hücum əməliyyatlarınısa birbaşa Paşinyan hakimiyyəti üzərindən reallaşdırmağa çalışır. Kremlin isə zəif nöqtələrin olduğu və bu hücumlar qarşısında duruş gətirməkdə artıq çətinlik çəkdiyi müşahidə edilir. Təbii ki, birinci istiqamət Rusiyanın Ermənistandakı hərbi-siyasi mövqelərinə sarsıdıcı zərbələrin endirilməsi ilə bağlıdır. Amerika və Qərb Rusiya hərbi bazasından eləcə də Rus sərhəd lərin Ermənistandan çıxarılması prosesinin uğurla nəticələnə biləceğine ümid bəsləyir və rəsmi İrvanın bu istiqamətdə addım atdığı addımlar Rusiyaya ciddi problemlər yaradır. Məzəllondaki rəsmi irvan Avropa Birliyinin mülki müdafiə missiyasının Ermənistana yerləşdirilməsini Rusiya hərbi bazasından təhlükəsizlik təminatına və funksiyalarına alternativ kimi qəbul edir. Eyni zamanda yaxın gələcəkdə Paşinyan hakimiyyəti bu mülki missiyanın sayının artırılması və dəxilən 2000 nəfərə çatdırılmasının da planlarına qurmağa çalışır. Və rəsmi irvanın bu mülki missiyanı bəzi hallarda dırnaqrası sülh məramlı kontingent kimi təqdim etməyə xüsusi həvəs göstərməsi də təsadüf deyil. Belə anlaşılır ki Rəsmilə Ravan Ermənistandakı Rusiya qoşunlarının yaxın gələcəkdə Avropa Birliyi şinəninə bürünmüş yarım hərbi kondinqentlə əvəzlenme ümidləri çərçivəsindədir. Əslində Avropa Birliyin mülki missiyası yarım hərbi kondinqent standartlarına elə indidən uyğun gəlir. Belə ki, bəzi məlumatlara görə bu missiyanın rəhbərliyi keçmiş hərbiçilərə həvalə olunub. Tərkibində isə xarici ölkə xüsusi xidmət servislərinin əməkdaşlarının təmsil olunacağı iddia edilir. Hətta Amerika və NATOya aid kəşfiyyatçıların da Komissiyanın tərkibinə yerləşdirilmə mexanizmləri də artıq mövcuddur. Yəni bundan sonrakı 2 il ərzində Paşinyan hakimiyyətinin xəyanəti ucdadından Rusiyaya qarşı Ermənistan ərazisində geniş şəkliyyat fəaliyyəti göstəriləcək. Partiya sədri Akiv Nağə deyir ki, Avropa İttifaqının missiyasının regiona gəlməsi Azərbaycan üçün yaxşı heçnə vəd etmir. Biz axırə qədər bu təşəbbüse etiraz eləməli, missiyanın tərkibi vaxtı ilə bağlı məhdudlaşdırmalara nail olmalıyıq. Digər tədbir kimi Türkiyə və ya İslam Əməkdaşlığı təşkilatına daxil olan bir neçə ölkə nömunələrindən ibarət missiyanı Azərbaycan tərəfindən ərazilərə müşahidə etmək üçün dəvət edə bilərik. Hələ ki, Ermənlilər Avropa İttifaqının patrul dəstəsi ilə bağlı qərarın sevincini yaşayırlar, amma hələ də anlamaq istəmirlər ki, onların bölgədə mövcudluğu hansısa patrulun keşik çəkməsindən asılı deyil, qonşu ölkələrlə, xüsusən də Azərbaycan və Türkiyə ilə normal əlaqələr qurulmasından, kifli iddialara son verilməsindən keçir. Türkiyəyə qarşı ədalətsiz münasibəti bütün dünyaya bəlli olan Avropa İttifaqının Ermənistanə missiya göndərməsi Türkiyəni də məmnun eləmiyəcəyi şübhəsiz. Bu İrəvan-Ankara əlaqələrinin ilkin təməllərini də darmadağın edə bilər. Rusiya və İranın cavabının necə olacağı da olduqca maraqlıdır. Ərazində 102 saylı Rusiya hərbi bazasına saxlayan Ermənistan indi də Avropalı patrullara qucaq açır və bununla Kremli qəzəbləndirilmiş olur. Amerika və Qərb'in ikinci beynaq ağı hücum hədəfindəsə, məhz Azərbaycanın Xankəndi və ətraf bölgəsində müvəqqəti dislokasiya olunan rus sülhəramlı qüvvələri yer alır. Qərb də anlayırlar ki, Rusiya hərbi qüvvə ləri Ermənistandan çıxarılsa belə, Rus sülh məramlılar həmin bölgədə qaldıqca Kremlin Cənubi Qafqazdan tam kənarlaştırılması mümkün olmayacaq və bu səbəbdən də son vaxtlar Rus sülh məramlıların effektiv olmadığı barədə ittihamlar ön plana çəkilir. Təbii ki, yenə də Paşinyan hakimiyyəti əsas regional istifadə aləti rolunda çıxış edir. Belə ki, Rəsmir Avan son vaxtlara qədər Rusiya sülh məramlı qüvvələrinin mandatının qeyri-müəyyən müddətə uzadılmasını tələb edirdi. Halbuki bu Ermənistandan deyil, məhz Azər bəyənin siyasi iradəsindən aslı məsələdir. Üstəlik rəsmi var ki, Rus sülh məramlarının mandatını ümumiyyətlə təsdiqləməyib və mövcud üsttərəfli anlaşmalara görə Rus sülh məramlar 2025-ci ildə Azərbaycan ərazisini tərk etməlidir. Ancaq maraqlı məqamlardan biri ondan ibarət ki, Paşinyan hakimiyyəti hazırda Rusiya sülh məramları öz öhdəliklərini yerinə yetirə bilməməkdə suçluyor. Hətta Rus sülhəramların beynəxaq mandatlı qüvvələrlə əvəzlənməsini də tələb edir. Yəni anlaşılan odur ki, Rəsmirvan da dolayısı ilə Rusiya sülhəramlı qüvvələrinin bölgədən tərk etməsinə yönəlik çağırışlarla diqqətə cəgir. Əslində Rus sülhəramların Xankəndi və ətraf bölgədən çıxarılmasının yalnız Azərbaycanın qərarından asılı olduğunu Rəsmirvan da anlamamış deyil. Üstəlik beynəxaq mandatlı qüvvələrin də rəsmi Bakının razılığı olmadan bölgəyə gələ bilməyəcəyi qəti yəni şübhə doğurmur. Yəni Rəsmirvan hazır Əsasən, sadəcə Rus sülh məramlarının bölgədən çıxarılması üçün rəylərin formalaşdırılması ilə məşğuldur. Maraqlıdır ki, Ağevdən verilən açıqlamada Amerikanın 2020-ci ildə imzalanmış atəşkes barədə üçtərəfli anlaşmada iştirak etmədiyi xatırladılır. Ancaq buna baxmayaraq bölgədə Rus sülhəramlı qüvvələrinin yerləşdirilməsi və onların fəaliyyətinin Amerikanın diqqətində olduğu da vurğulanır. Qarabağda dislokasiya olunan Rusiya sülhəramlı qüvvələri konstruktiv rol oynamır. Rusiyanın Cənubi Qafqazda təhlükəli səviyyədə fəallaşması isə Azərbaycan və Ermənistan arasındakı sülh prosesinə diqqəti artırmaqın vacibliyini daha da aktual aştırır Gönündüyü kimi bir çox önəmli məqamlar tədricən aydınlaşmağa başlayıb. Xüsusilə də son vaxtlar Kremlenin niyə bu qədər narahat olduğu, Avropa Birliyinin mülki missiyasını Rusiyaya qarşı fəaliyyətin tərkib hissəsi kimi təqdim etməsinin əsas səbəbləri ortaya çıxır və Rusiyanın müqavimət resurslarının tükənə biləcəyi dəqiqləşir. Belə anlaşılır ki, Rusiyanın o qədər də çox vaxtı qalmayıb. Kremlə mümkün qədər qısa müddətdə Ermənistanın Rusiya lehinə avanturist manevlərinə adekvat addımlar atmaq məcburiyyətində qalıb. Həc salda yaxın gələcəkdə Rusiya hərbi qüvvələrinin Ermənistandan çıxarılması qaçılmaz xarakter daşıya bilər. Üstəlik 2025-ci ildən sonra Rus sülh məramlarının Azərbaycanın Xankəndi və ətraf bölgəsində olmayacağına da təxmin eləmək mümkündür. Yəni Rusiya Cənubi Qafqazı tamamilə və həm də bir dəfəlik itirmək təhlükəsi ilə üzləşib. Təcavüzkâr Ermənistanı və onu havadarlıq eliyən qüvvələr və dövlətlər nəhayət başa düşməlidirlər ki, dünya sürətlə dəyişir və çox şeylər yaxın dövrlərdə dəyişəcək və dəyişməlidir. Ona görə də Azərbaycan qarşısı hər hansı təhdid və ya şantaj üsulları artıq keçərlidir və olmayacaq. Azərbaycan olaraq biz artıq açıq-aydın görürük ki, beynəlxalq qurumlar və təşkilatlar Ermənistanı qayda-qanunlara dəvət etmək əvəzinə tamamilə başqa çirkinləndirici rol tutublar. Bizim sözüşlərimizi möhkəm tutmalı, qərarlarımızı sərt və daha tələbkar formada qoymalıyıq. Yalnız bu formada biz həm təcavüzkarı, həm də ona havadarlığ ediyən dövlətləri, onların mafioz başçılarını yerində otura bilərik. Videonu sona qədər izlədiyiniz üçün səhər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Bu cür videolarımızın davamı üçün kanalımıza abunə olun və bildiriş düyməsini aktiv edin. Növbəti daha aktual ölkə və dünya xəbərləri ilə yenidən görüşmək ümidiylə hələlikdirəm. Xəbərləri 100% təbii doğma çay Azərçay təqdim etdi.